Bilirsiniz ki, zaman zaman Azərbaycan teatrlarını biz efirimizə dəvət edirik və onların repertuarı haqqında sizə maraqlı məlumatlar təqdim edirik. Və bu səhərdə Rus Dram Teatrının heyəti bizim efirimizdə qonaqdır və onları sevə-sevə sizə təqdim edəcəyik, hörmətli tamaşaçılar. Rus Dram Teatrının baş rejissoru, Respublikanın xalq artisti, şöhrət ordenli sənətkarımız Aleksandr Şarovski bizim qonağımızdır. Xoş gəlmisiniz, salamlayırıq sizi. Respublikanın xalq artisti, daha bir dəyərli sənətkarımız Məbud Məhərəmov bizim qonağımızdır və Respublikanın əməkdar artisti Mələk Abbaszadə də bu səhər bizimlə bərabər iştirak edir. Əvvəla xoş gəlmisiniz, salamlayırıq sizi. Əhval ruhiyyəniz necədir? Necə hiss edirsiniz özünüzü? Aynur xanım, xoçisi vəzpolisi vəzmozunistiyo от всех стипендиантов президентских нашего театра. Здесь я и Мабуд представляем этих людей поблагодарить нашего многоуважаемого президента за существенную прибавку к нашей стипендии. Большое спасибо, Ильхам Гидарович. А теперь о нашем театре. У нас скоро будет премьера. Какая премьера? Бог даст, 30 октября мы покажем пьесу Юрия Полякова со странным названием «Халам-бунду». Значит, переводить это не надо, это на языке африканского племени не очень приличное слово. Но оно есть название, так сказать, и пьеса при всей своей внутренней проблемности, а внутренней проблемой пьесы является то, что, оказывается, мир начинает тихонько-тихонько терять такое понятие, как семья. Браки быстро распадаются, невестки не дружат со свекровями. В общем, мир как бы очень попал в такой клинч семейный. И многие хорошие авторы, а Юрий Поляков замечательный автор, много фильмов известных, много пьес, посвящена, так сказать, проблеме семьи. Я не буду рассказывать сюжета пьесы, потому что тогда что же смотреть публике, но пьеса сделана на редкость забавно. Там и львы, там и налеты рекетеров, там многое такое, что очень характерно для жизни постсоветского пространства. Много забавных эпизодов, абсолютно неожиданные характеры. В пьесе заняты замечательные артисты, кроме присутствующих здесь, это Фуат Османов. Если я пропущу кого-то, вы мне напомните. Это Сафа Мирзагасанов. Александра Никушина. Это Александра Никушина, Мария Дубовицкая, Олег Амирбеков. Всех я назвал? Салман Байрамов. И Салман Байрамов. Салман Байрамов. Удачи всем. Да. Так что мы сейчас находимся в том состоянии нервно-паралитического возбуждения, которое обычно бывает перед премьерой, потому что пока публика не придет в зал, по сути говоря, трудно что-то, учитывая, что все время в пьесе, все время в работе что-то переделывается, что-то добавляется. Поэтому мы ждем с нетерпением того дня, пока усердно работаем, и вот прямо от вас мы едем на целый день репетировать. Ну, теперь, если вы не возражаете, я передам слово своим коллегам. Мәлек, пожалуйста. Bir şey qeyd edək ki, hörmətli tamaşaçılar, Rus Dram Teatrında Xalam Bundu adlı premyera olacaq, tamaşanın premyerası və burada söhbət ailə dəyərlərindən, ailə əlaqələrindən gedəcək. Son zamanlar ailələrdə baş verən müəyyən problemlər, biz belə başa düşdük ki, tamaşa vasitəsi ilə açıqlığa qovuşacaq, belə deyək. Mələk xanım, siz də xoş gəlmişsiniz, salamlayırıq sizi və yeni mövsümlə bağlı sizin də sözsüz ki, söyləyəcəkləriniz var, buyurun, eşidək. Hansı obrazlarınız olacaq, məşqlər var mı? Mən də biraz istər-istəməz təkrarlayacağım ki, tamaşa əslində çox maraqlı tamaşa olmalıdır. Çünki tamaşanın mövzusu əslində iki dövrün dəyərlərinin çatışması əsasında qurulub. Bəli, bəli.
ve bu iki dene iki format iki formasyonun psikolojisi karşı karşıya durur. Yani köyne nesil, onların değerleri ve yeni nesil. Böyle görünür ki maraqlı bir yanaşma olacak, maraqlı bir tamaşa gözlənilir. Məşqlər gedir, hazırlıqlar devam edir. Vaxtımız çok az kalıp, yani iki hafta kimi bir sürede, hele onların çalıştığımız günler var, çalışmadığımız günler var. Yani toplasak belki bir 10 gün kalıp, haradasa. Onun için bir de sevgi mevzusu var. Yani bu iki tane neslin. Ümumiyyətçi, ailənin içinde üç neslin, düzdür, üç neslin. Yani nenenin, babanın, ana-atanın ve uşağların. Yani üç neslin sevgi mövzusu var. Ki bu həmişə maraqlıdır. Çünkü sevgi mövzusu sevgidən söhbət edir. Bu ömürlük bir bəşəri his, duyğu. Onun için böyle, yani obraz, benim obrazım oradaki ziyalı bir kadının. Ki bu bizim hayatımızda çok sık sık rastlanan bir problemdir. Ziyalı bir kadının mecbur olur ki ailesine pul getirsin, ailesine kazanç getirsin. Çünkü eri de aynı şekilde ziyalı bir insandı ama ofisini bağlayıblar ve işsiz kalıp. Ve bu durumda hem işte kadınlar ilk bizim dövrde kişilerin incimesin ama artık 21. esirin kadınları biraz daha feminist olurlar. Şiirlerinde, kişilerle çiğin çiğine vazifeleri böyle deyik yerine getirirler. Düzdür, onun için mecbur terfiye kalın. Hanımlarımızı. Eyni, işte o sorumluluğu da üzerine alır. Yani böyle bir obrazdı. Ümumiyyə çiftin obrazlar maraqlıdı. Ve tamaşa, insanlar gelip bir süsnece tamaşada gelip aynı zamanda dinceleci seyirciler, bir aynı zamanda da düşüneceğiler. Düşünecek. Yani çıkanda düşünmeli, işte analiz elemeli çok şey olacak. Aynı zamanda da dincelebileceğiler, evet. Gülebileceğiler. Yani üçü bir arada olacak. Onun için o bakımdan çok hoş bir tamaşa. Aslında tamaşaçını düşündürmek bu teatrın məqsədlərindən biridir, istiqamətlərindən biridir ve çok vacib bir şart ki, tamaşadan ayrılanda artık tamaşaçı neyse hakkında düşünmeye başlasın. Sevə-sevə gəlib izləyəcəyik tamaşanı. Çok sağ olun. İştirak edəyik. Məbud müəllim, siz de hoş gelmişsiniz. Salamlayırıq sizi. Sağ olun. Çok şadıq ki bizim verilişimizə təşrif buyurmuşsunuz bu səhər. Necəsiz? Əhval ruhiyyəniz necədir? Ve siz de teatrın yeni mövsümüyle bağlı ne düşünürsünüz, ne yenilikler var? Yani ben de bu tamaşada iştirak edirəm ve bu Yuri Polyakov'dan bu eserin müəllifindən gedəndə söhbət. Yani o literaturun gazetanın baş redaktorudur, onun meşhur filmleri var. Varaşilovski Strelok en meşhur filmdir. O həmin o filmin ssenari müəllifi. Yuri Polyakov'da. İndi bu əsəri də bizim teatrımız deməli götürdü və Mələk xanım demişkən deməli orada üç nəsilin həyatı, yəni məhəbbət həyatı sürülür. Mən də orada deməli qoca bir professor akademik rolundayım. 87 yaşındakı olan, yəni mənə belə Aleksandr Yakovlevich belə bir rol təklif elədi. Fyodor Timofeyeviç Kurapatov və mən çox yaxşı bir akademik rolundayım. Bu piyesdə deməli teröristler de var, yani zənciler de gelirler Afrika'dan. Yani çox belə rol, mənim rolum belə nu necə deyirlər, qeyri-adidir. Ona görə ki mən bütün rolu otururam deməli Stremyanka'da. Nərdivanın üstündə və məni qandalla bağlayırlar və mən heç yerə hərəkət eləyə bilmirəm. Qalmışam o teröristlər gəlir. Aleksandr Yakovlevich müəyyən sirləri açıqlamasa da aktyorlarımız sağ olsunlar ki müəyyən o maraqlı məqamları bizə açıqlayırlar. Və orada deməli bu Fyodor Timofeyeviç, mənim vəbşi Fyodor attığı rollardandır ki, bəxtim gətirir. Bir neçə zaman öncə mən Karamazov qardaşlarında deməli ata rolundaydım, Fyodor Pavlovich Karamazov rolundaydım, indi də Fyodor Timofeyeviç Kurapatov. Yani bu Fyodorlar məni necə deyirlər, izləyir. Təqib eləyir, izləyir, elə mi? Belə. Hazırlıqlar gedir, devam edir məşqlər. Bəli, indi ayın 30-unda premyeramız olacaq. Bu tamaşada Aleksandr Yakovlevich sayaladı hansı aktyorlar. Cavan bizim gənc aktyorlarımız Yaroslav Trifonov da orada iştirak edir. Cavan gənc aktyorumuz Zaur o tamaşada iştirak edir və bizim eyni zamanda deməli bizim bu rollarda gənc rolların bizim dublörlarımız da var o tamaşada.
Надо добавить, что музыку пишет Джангир Зульфугаров, костюмы делает Оля Абасова, оформление делает Александр Федоров. И вот сейчас Мабут сказал о том, что роль он провел как птичка на дереве. Но дело в том, что ему надо сохранить силы, ведь приближается юбилей Мабута Магеррамова. И Бог даст, в марте месяце он блеснет в большой роли в новом спектакле в его честь. Поэтому я решил дать ему несколько отдохнуть физически. Ты посиди спокойно. На лестнице, да. На мире гелмешкен тебрик едирик, юбилей яхынлашим. Пока рано, мне скоро, в следующем году. Иншалла, гелечею вахтам. В марте 80 лет исполняется. Угурлар арзулуюрюх. Александр Яковлевич, говорят, что «Халам Бунду» – это необычный спектакль. В чем необычность спектакля? Необычность этого спектакля заключается в том, что до самого конца непонятно, пока не появляются представители африканского племени, непонятно, какова же судьба молодого героя спектакля. Он находится на грани убийства, на грани смерти. И вот, невзирая на то, что Мабут Магеррамов сидит весь спектакль, как птичка на дереве, он-то и спасает ситуацию. Он делает так, что герой значит, остается жив. А необычность спектакля еще заключается в том, что, вы понимаете, вот говорят, что значит, как-то Горин сказал, что улыбайтесь, господа, потому что самые страшные вещи на земле делают люди с серьезным выражением лица. Улыбайтесь. В этой пьесе о серьезных вещах говорится с улыбкой, говорится с большим количеством реприз и шуток. Если нам удастся все это вытащить, то у меня есть надежда, что зритель и поймет и содержание, и смысл пьесы, и получит удовольствие от хорошего, смешного действия. В этом, так сказать, вот необычный спектакль. То, что с одной стороны глубокая тема, а с другой стороны подача, она такая репризная. Demek tamaşa vasitəsilə bütün o düşündürən məqamları, tamaşaçını düşündürəcək məqamları daha çox zarafatla, müəyyən sətiraltı, belə deyək, mənalarla çatdırmağa çalışırsınız. Əsərin janrı komediyadır. Bəli, komediya janrıdır. Baxmayaraq ki, orada çox ciddi belə məsələlər qalxır üzə, amma... Və bütün açar sizin üstünüzdə, elə mi, Məbud müəllim? Sonda sizin vasitənizdə... Yox, qandalın açarı başqalarda da axtarıb tapa bilmirlər ki, mənalarınızı var. Böyle başa düştü ki, yeni mövsüme çok uğurla başlayırıq. İnşallah uğur olsun. Esas odur ki, məşqlər devam edir ve ayın 30-unda Xalam Bundu tamaşasının premierasına biz bütün teatr sevərləri, Rus dram teatrı sevərlərini dəvət edirik ki, gəlsinlər, izləsinlər. Зрители ждут спектакля Али и Нино. Да, наш относительно молодой режиссер вот приступил к пьесе, к работе над пьесой. Ну, собственно, это вот пьеса-то создавалась в театре, а Ленину, дай бог, чтобы ему сопутствовала удача. Только начало работы говорить о том, как это все сложится, потому что произведение многослойное, многосложное, и не так просто поднять эту тему. Поэтому мы с нетерпением тоже ждем, что из этого выйдет. Uğur olsun. Bu mövzunu da qaldırmaq o qədər də asan deyil, amma biz də gözləyirik ki, necə olacaq. Məbud müəllim, həm sizin, həm Mələk xanım, istər teatrda, istər kinoda, filmlərdə yaratdığınız çox sayılı obrazlar var və sizi çox dəyişən, belə deyək də, obrazlarda görmüşük. Ümumiyyətlə, teatrın aktyor üçün verdiyini, bax, necə qiymətləndirirsiniz? Artıq illərdir ki, bu sahəyə özünüzü fəda eləmişsiniz, bu sahədə çalışırsınız. Aktyorlar ümumiyyətlə fədakar insanlardırlar da, bütün həyatlarını demək olar ki, o teatra fəda eləmişsiniz. Nədir teatr aktyor üçün, sizin üçün? Teatr bizim evimizdir, həyatımızdır. Teatr bizim dərmanımızdır. Teatrın virusu düşür adama, biz xəstə oluruq. Və qurtulmaq dərmanı yoxdur. Qurtulmaq olmur da, o belədir. Amma siz yəqin ki, fikir veribsiniz, kino rejissorlar üstünlük verir dramatik teatrın aktyorlarına.
Ümumiyyətlə, yəni onlar teatr böyük bir məktəbdir, böyük bir treningdir. Yəni bizə hər dəfə səhnəyə çıxırsan və sən o idmançı kimi öz formanı saxlayırsan da, yəni. Həmişə formada qalmaq. Bəli, amma səhnəyə çıxmayanda bir də görürsən ki, nəsə əzələrin işləmir, belə yəni ki, bu forma gərək həmişə bu formanı saxlayasan. Eynən idmançılar kimi. İdmançılar kimi, bəli, idmançılar kimi. Buyurun, Mərək xanım. Bəlkə bir məqamdə Mabudla razılaşmaya bilərəm, çünki 100% əlbəttə teatr treningdir. Yəni, hər günün bizim emosiyalarımızın treningi teatrdır. Amma əslində teatr və kino aktorları biraz seçildikləri üçün bəzən rejissorlar teatr aktoru səhnədə fərqli işləyir, amma kamera arxasında biraz daha incə işləmək lazımdır deyə bəzən teatrdan tam tərsinə aktorları seçməkdən qaçınırlar, imtina edirlər. Здесь талант нужен, здесь нужен талант, понимаешь? Безусловно. Это вне обсуждения. Amma bir də teatrın belə çox səhnənin bu qədər necə deyim, sihirli bir gücü var. Mabud dedi ki, bizim dərmanımızdır, bizim narkotikumuzdur, bizim xəstəliyimizdir sözsüz. Bir də teatrda biz nə qədər məsələ xəstə olsun. Narkotik deməmişəm mən. Onda mən əlavə edeyim. Mənim üçün narkotikdir çünki. Asılılıq yaradır da, ayrıla bilməsiniz. İstər istəməz o səhnəyə çıxıb sənin havasını almağa, seyircilərin alqışlarını eşitməyə o energiya var ki, seyirci ilə oyuncunun arasında o bağlar, o bağları hiss etməyə o bir xəstəlik kimi bir ehtiyacdır. Əlbəttə, əlbəttə. Artıq aktor üçün də biz xəstə olsaq belə, yəni ateşimiz olur 39, ayağımız ağrıyır, ya da ki, ayaq burxulur. Səhnəyə attım, atan kimi hər şey gedir. Bu teatrın sihridir. Həqiqətən bu hələ açıqlanmayıb. Amma bu bir gerçəkdir. Bu bir sirdir. Əslində, siz çox vacib bir məqama toxundunuz. İndi çəkilən seriallar, filmlər, bütün bunlara qeyri-peşəkar heç aktor da demək olmazdı. Belə insanların dəvət olunması nəticə etibarilə özünü orada göstərir. Yəni, peşəkarlar getməlidir. Teatrdan olan aktorlar, aktrisalara üstünlük verilsə, zənnimizcə nəticə daha yaxşı olar. Necə bizim köhnə filmlərimiz çəkilib peşəkar rejissorlarla, aktorlarla və onları gün ərzində neçə dəfə izləsək, neçə dəfə telekanallarda yayınlansa, yenə eyni maraqla izləyirik, yenə eyni maraqla baxırıq. Bugünün rejissorlarına da bəlkə bir səslənmək lazımdır ki, peşəkar aktorlardan istifadə eləsinlər. Hansı yaşda olmasına baxmayaraq, aktordan sözün yaxşı mənasında istifadə eləməyi bacarmaq lazımdır, elə deyilmi? Bəli, sözsüz ki, bu sizin mesajınız yəqin ki, gedməlidir bu serialları, filmləri yaradan yaradıcı insanlara. Həm də məbul məhəm, sizin kimi sənətkarla yanaşı təbii ki, yeni gələn gənclər də faydalanacaq, onlar da öyrənəcəklər. Bütün bu məqamları diqqətdə saxlamaq lazımdır. Aleksandr Yakovlevich, vy glavnyy rejissor teatra. A čem отличается glavnyy rejissor от неглавных? Это тем же, чем отличается главный врач психбольницы от неглавного врача. Значит, не главный врач отвечает за одного больного, а главный врач отвечает за всех за больных. Всех, да. Но это самые любимые больные на свете, потому что я как-то случайно обнаружил, что практически уже 50 лет, начиная с своей тюзовской юности, да. И с актерства, занятий режиссурой, уже 20 с лишним лет я как главный режиссер, я каждый день вхожу в это здание, которое, перед которым всегда снимаю головной убор. И благодарю Бога, что моя жизнь протекла в этом храме, где живут замечательные люди, артисты. Это самые чистые и незащищенные люди на земле. Я их очень люблю и горжусь тем, что столько лет они мне доверяют. Вас считают счастливым человеком, так говорят. Я счастлив. И мы его любимые сумасшедшие. Вы прошли путь от актера до режиссера. Наверняка это помогает на работе, да? Я думаю, да, потому что если не знаешь технологию актерского существования, трудно помочь артисту. Если ты только знаешь режиссуру.
А с другой стороны, вот когда ты режиссер и ты артист, ты не стесняешься учиться у артистов. Потому что это наивное убеждение, что каждый раз ты открываешь какую-то страницу. Вдруг во время репетиции ты строил какую-то мизансцену, ты думал о какой-то мысли, и вдруг артист дает какую-то неожиданную интонацию, какой-то неожиданный поворот. И ты говоришь спасибо, потому что это открыл артист на сцене. Это очень важно, чтобы это было сотворчество. Сотворчество, потому что, скажем, Мирхольд писал, он не писал режиссер-постановщик, он писал мизансцены, делал Мирхольд. И я это исповедую, мизансцены делаю я, и никогда актер не может ее поменять. Но внутренность, душу роли делают эти великие люди. Поэтому это сотворчество. Да. Это очень важный момент для меня вообще в работе над спектаклем, в работе с актерами. И ваша супруга тоже актриса. Да, замечательная актриса. Вот она сидит, смотрит на меня. Натульчика, добрый день. Саламлыйрух бізді. Юрейтен саламлыйрух ве мюфегет арзулыйрух херкесе. Біз истердік ки, ümumiyyətlə, тамашачылара, театра гелен изляйчилере бір актерларымыз сәсленсінлер. Не арзулырсыз? Ümumiyyətlə, бүгінки тамашачылардан, изляйчилерден разысыз мы бір актер, актриса оларак? Ганерир ми сізін оларын марағы, театра олан истеї? Valla bilirsiniz zaman biraz dövürler var da bazı dövürlerde insanlar tiyatra ve senete daha çok can atırlar. Şimdi bana öyle gelir belki belki yanlış olabilir ama bana öyle gelir ki şimdi biraz senet vaktinin iniş dövrüdü. Ama buna bakmayarak tiyatrımızda seyirciler var. Buna bakmayarak elbette ciddi tamaşalar daha az dikkat görür premiera sonra. Daha çok yüngül, komedyalar çok daha dikkat görür. Belki şimdi bu biraz hayatın bazı çetinliklerine bağladı. Çünkü geçiş dönemi de bu ümumi bir problemdi. Vapşi ümumiye şimdi dünyada görürsünüz o kadar global problemler var ki bazen insanlar tiyatra bir şey kimi bakır. Yani gelip biraz ruhları dincelsin diye. Böyle, böyle. Dünya teatrlarda çalışırlar ki qeyri-adi nəsə eləsinlər, təəccübləndirsinlər tamaşaçıları. Eynən, necə ki biz xalam bundu ilə çalışacaq ki, təəccübləndirək. Amma teatr artıq daha sadə yollara təkrar dönüb. Yəni o effektar, o keçmişdə olan müzik effektarı, yəni rejissor effektarı biraz genə geriyə gedib, indi artıq söz, psixologiya, yəni sadə və səmimi bir teatr məncə onun vaxtıdır və seyircilərimiz İnanıram ki gələcək. Dəvət eləyirəm. Gəlin çünki sizə ihtiyacımız var. Yəni siz var olanda biz də varıq. Bilirsiniz, xalam bundu bu tamaşanın. Onun sözsüz ki tərcüməsi var və başqa-başqa məqamlarda, başqa-başqa situasiyalarda bu xalam bundu başqa cür tərcümə olunur. Yəni o situasiyadan asılıdır. Amma tamaşaçıya ki sözümüz gəldi, çatdı. Mən demək istəyirəm ki, indi həqiqətən internet var, 100-200 televiziya kanalları var, CD var, DVD var, yəni kino, kinoteatrlar, yəni o qədər bu kalidoskop tamaşaçının qabağında dökülüb ki, sözsüz ki... Amma bütün bunlara baxmayaraq teatr və amma yenə də indi mən belə bir şey eləyə bilərəm ki, tamaşaçı yavaş-yavaş qayıdır teatra. Çünki bu canlı bir incəsənətdir. Canlı ünsiyyətdir və tamaşaçı haçan ki bezir bu ekrandan, yəni bu matrisadan, o istəyir bir canlı bir şeyə baxsın və qayıdacaq teatra, qayıdacaq. Çünki eyni bir tamaşanı sən bugün oynayırsan və eyni bir tamaşanı sən sabah oynasan, bu fərqli bir tamaşa olacaq. Biz təşəkkür edirik sizə. Çox sağ olun gəldiyiniz üçün. Uğurlar arzulayırıq. Bir daha xatırladaq ki ayın 30-unda Rus Dram Teatrında Xalam Bundu tamaşasının premierası olacaq. Bütün teatr sevərləri biz də dəvət edirik və uğurlar arzulayırıq. Ədalət müəllimədə dərin təşəkkürümüzü bildirik. Bugünkü verilişimizdə olan bu mövzuya görə, qonaqlarımıza görə. Çox sağ olun, var olasınız. Proqramımız davam edir.